Paytaxtda həm metro, həm də marşrut avtobuslarında istifadə olunan Bakı kartlarla bağlı son vaxtlar çox sayda şikayətlər eşidilməkdədir. Sərnişinlər karta yüklədikləri məbləğdən bir gedişdən sonra daha çox pul çıxılmasının şahidi olduqlarını bildirirlər. Analoji halların artması sərnişinlər arasında narazılıq da artırır. Ekspertlər isə bu cür xoşa gəlməz vəziyyətlə bağlı onlarda da məlumat olduğunu bildirirlər. Sakinlər arasında apardığımız sorğu zamanı bir neçə nəfər adı çəkilən problemlə qarşılaşdıqlarını desələr də, kamera qarşısında danışmaqdan imtina etdilər. Otobüs kartı mı? Ha. Evet. Problem yaradı mı? Yok, hayır. Memnunuz. Hiçbir problem yok. Türkiye'de de bu sistem var. Evet, Türkiye'de de bu sistem mevcut. Hansı daha yakışı? Bu yoksa Türkiye'de? Aslında sistem aynı işliyor. İkisi de iş görür. Evet, ikisi de güzel. Teşekkür ediyoruz. Sağ olun. El sandık kızım kameraya. Vermedim elime, ne böyle bir şey olmuyor. Her şey de normal, her şey de faydasında. Ben, sağ olsun hiç. Oldu, sağ ol. Hiç olmadı. İndiye kimi hiç böyle bir şey görmedim. Bu, siz Türkiye'de yaşıyorsunuz. Evet, Türkiye'de yaşıyorum ama 16 yıldır Azerbaycan'dayım. İndiye kimi bir problemle karşılaşmadım. Vahid ödəniş kartları ilə əlaqədar digər şikayətlərdən biri isə ödəmə aparatları ilə bağlı idi. Belə ki, bir çox sərnişinlər balanslarını artırdıqları zaman ödənilən məbləğin karta yüklənməməsindən şikayətçidirlər. Hər iki məsələ ilə bağlı Bakı kart ilə əlaqə saxladı. Oradan isə bizə bildirdilər ki, belə problemlərin kökündə bir çox hallarda sərnişinlərin öz balanslarını yaddan çıxarmaları olur ki, bu da sonradan anlaşılmazlıqlara gətirir. Bu cür problemlərlə qarşılaşan şəxslərin birbaşa Bakı kart sisteminə məlumat verməli olduqlarını dedilər. Müraciət eləsin, müəllim. Biz də onlarla çıxarışlarını veririk. Bizdə elə bir şey olur. Yox. Çox sərnişinlər öz gediş haqqıla, öz gedişlərini idiyyatdan çıxardırlar, unudurlar. Bizdə çıxarış var. Hansı stansiya istəyərlər, yaxınlaşarlar. Kartı təqdim edib, çıxarışa götürə bilərlər. Hansı müştəri şikayət edirsə, o müştəri özü bizə müraciət eləsin. Bütün məlumatlarını versin, kart nömrəsini, seriyasını silik. Biz onlara aydınlıq gətirək. Bizdə heç bir sual cavabsız qalmır. Yəni, bütün suallar öz əksinə cavablandırılır.